Prezident İlham Əliyevin əmisi oğlu Riyad Əliyev saxlanılıb və 30 sutka inzibati həbs cəzasına məhkum edilib. Riyad Əliyevin DFP əməkdaşları ilə mübahisə etdiyi və onların qanuni tələblərinə məhəl qoymadığı üçün saxlandığı bildirilir. Məlumata görə, bir neçə gün əvvəl Bakı şəhərə Dövlət Yol Polisi İdarəsinin iki əməkdaşı, polis serjantları Samir Şirinov və Sənan Həsənəliyev günorta saat 15 radələrində Bakıxanov qəsəbəsinin ərazisində xidmətdə olarkən görünüşü məhdudlaşdıran və istifadəsi qadağan olunmuş tünd rəngli şüşələrlə idarə edilən CL markalı avtomobil saxlayıblar. YPX əməkdaşları sürücüdən sənədləri təqdim etməyə tələb ediblər. Lakin bu vaxt avtomobilin sərnişini düşərək DP əməkdaşları ilə onu saxladıqları üçün mübahisə etməyə başlayıb. Polislərin bütün israrlarına baxmayaraq həmin şəxs mübahisəni davam etdirib. DP əməkdaşlarına müqavimət göstərib. Qeyd edək ki, Riyad Əliyev İlham Əliyevin əmisi nəvəsidir.